Ben sizi pazar günüse her festival karşısından sağlayıram. Bugün 15 Sentyabr hadisenin 21. il dönümüdür. Prezident Biden, burada Pentagon'un önünde hadise kurbanlarının ailece değerli görüşmeye karar verip bu aslında bir önemli bir tedbirdir. Ama bu yıl yani yağışa bakmayarak yeniden ailece değerli burada toplaşıldılar. Prezident Biden, o cümle müdafiye naziri ve milli gayret rehberi burada ailece değerli görüşürler. Prezident Palaz'da çıkış edir, eşliğiniz gibi Mermi Arkam'da. Siz orada bayrak görürsünüz, bayrağın asıldığı yani divar, terörçülerin hücuma məruz koyduğu, yani hücum ettiği divardır ve tekcə Washington'da, Pentagon'da 184 nəfər öz hayatını o hücum zamanı etkilemişti. Bilirsiniz ki, 3000'e yaxın kurban bu hadiseler zamanı rəsmi kurban qeydə alınmışdı. 184 nəfər Washington'da olan her birinin adları bugün hatırlandı, her birinin ailə özü buradadır, toplaşdı. Prezidentin çıxışını dinleyirler. Prezident dəfələrlə vurğuladı ki, çıxışında belə ciddi sınavlardan qalib xatimi, böyük xatimi çıxmalıyıq, demokratik dəyərlərimizə sadiq qalmalıyıq. Amerika müsəlmanlarına qarşı o zaman həyata keçirilən hücumlar və yaxud təhdidləri o vurğuladı ki, buna baxmayaraq biz bu sınavdan, o təhdidlərdən çıxa bilir, Amerika müsəlmanlarını qucaqlaya bildik, onlarla bərabər birləşə bildik və bir xalq olaraq biz demokratiyamız olan bu hücuma sinə gələ bildik. Prezident dəfələrlə vurğuladı ki, yəni çətin günlər daha böyük iradələr tələb edir və bu iradə nəyi ki bizə güclənəcək, heç vaxt bu iradəmizi sındırmaya çalışır. Hal-hazırda prezident çıxışını yekunlaşdırmaq üzrədir. Müdafiə Naziri və o cümlədə başqa yargah rəisi də çıxış etdilər və təxminən eyni sonda ailə üzvlərinə mesajlar verdilər ki, biz heç zaman qurbanları unutmuruq, unutmayacağıq və Amerika daha güclü tədbir vaxtı davam etməkdədir və dedik ki, prezident və ailə üzvləri həyat yollaşı, o cümlə administrasiyanın digər rəhbərləri ölkə boyu tədbirlərdə bugün iştirak edib öz dəstəklərini nümayiş etdirilir.